Martın 4-də Xətai rayonu ərazisində yerləşən hipermarketdə silahlı insidenti törədənlərdən birinin saxlanma anının görüntüləri yayılıb. Görüntülərdə baskın etmiş şəxs polis əməkdaşları tərəfindən maşına mindirilir. Edək ki, polis əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat-axtarış tədbirləri nəticəsində cinayət törətməkdə şübhəli bilinən şəxslərdən biri 2001-ci il təvəllüdlü Ruhlan İsmayilovun paytaxtın Səbail rayonu Hacı Zeynalabdin Təriyev küçəsindəki 19 saylı binada gizlənməsi müəyyən edilib. O, saxlanılarkən avtomat silahdan polis əməkdaşlarına qarşı müqavimət göstərib. Görülmüş tədbirlərlə o zərərsizləşdirilib.